ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova 11 yaşlı qızının ailədə seksual zorakılığa məruz qalmasına münasibət bildirib. Xəbər zamanı xəbər verir ki, Bahar Muradova deyib ki, belə hallar ailə daxili münasibətlər, onların şüur səviyyəsi, iqtisadi durumu və digər səbəblər ola bilər. O, bütün bunların araşdırma prosesində özə çıxacağını söyləyib. İlk növbədə diqqətimizi cəmiyyətdə kök salmış mənfi stereotiplərə yönəltməliyik. Bahar Muradova təəssüflə qeyd edib ki, müvafiq qurumlar bu hadisə baş verdikdən sonra məlumatı əldə edib. Yaxın ətraf insanlar bu məsələyə yanaşmada düzgün mövqe tutsaydı, müvafiq qurumlar, məktəb, yerli icra hakimiyyəti məsələ ilə əlaqədar zamanında tədbir görə bilərdi. Ailə də bu məsələni gizli saxlayıb yaxud özlərinin dırnaq arası söylədiyi kimi vaxtında anlamayıblar. Digər insanlar da bunu ailənin daxili işi hesab ediblər. Bütün cəmiyyəti sülkəlayan, narahat edən, həyecanlandıran hadisə ailə daxili məsələ ola bilməz. Çünki bu sonradan cəmiyyətin və dövlətin probleminə çevrilir. Buna görə də yaxın ətraf bu cür məsələlərdə diqqətli olmalı, uşağa dəstək verməli, vaxtında müdaxilə etməlidir. İndiki halda bütün bunlar olmayıb və biz acı nəticə ilə üz-üzə qalmışıq. Belə olan halda müvafiq qurumların atacağı addımlar var. İlk olaraq Dövlət Komitəsi olaraq səlahiyyətlərimiz çərçivəsində xəstəxanada qızın psixoloji durumu ilə maraqlandıq. Müvafiq psixoloq iş aparıldı. Eyni zamanda bu ailə dəki sosial psixoloji durumla maraqlandıq. Nəzərə alınmalıdır ki, qızın kiçik qardaşı var. Bizim nümayəndələş yerli monitoring komissiyasının üzvləri ailədə oldular. Məlum oldu ki, az yaşlı oğlanın özünün də dəstəyə ehtiyacı var. Bahar Muradova qızın 2 gündür ki xəstəxanadan çıxdığını bildirib. Qız qardaşı və anası ilə birlikdə dövlət sığınacağına yerləşdirilib. Reabilitasiya proqramına cəlb olunublar. Onlara hər cür dəstək göstəriləcək. Komitə sədri mətbuatda və sosial şəbəkələrdə bu məsələnin bü incəliklərinə qədər müzakirə olunduğunu, konkret adlar, ünvanlar verildiyinə, hətta şəkillər dərci olunduğunu təəssüflə qeyd edib. Bunlar qətiyan qəbul edilməzdir. Hətta insanlar bu məsələdə dövlət qurumlarını dəqiq məlumat verməməkdə suçlamağa qədər gedə bilərlər. Həssas sosial qrupla işin əsas tələbi ondan ibarətdir ki, konfidensiallıq qorunmalı, konkret adlar, ünvanlar, şəkillər göstərilməməlidir. Cəmiyyətə və mətbuata çağırış edirik ki, bu cür məsələlərə həssas yanaşılsın. Bahar Murad bu cür həssas məsələlərin hansı qaydada işıqlandırılmalı olduğu ilə bağlı ND-yə qədər jurnalistlər üçün təlimlərin təşkil edildiyini, gələcəkdə də media ilə birlikdə belə təlimlərin təşkil olunacağını bildirdi.